Azərbaycan Hotel Assosiasiyası 21 universitetin və peşə məktəblərinin tələbə və məzunları üçün karyera günü təşkil edib. Tədbirdə assosiasiyaya üzv olan 46 hotel vakansiya və təcrübə proqramları ilə iştirak edib. Çıxış edənlər təhsil müəssisələrində turizm sahəsi ilə bağlı 15-dən çox ixtisasın tədris edildiyini, məzunların milli və beynəlxalq əmək bazarında rəqabət qabiliyyətliyinin olmasını və turizm sahəsi üzrə diplomlar dəyərinin artırılmasını vurğulayıblar. Həmçinin tədbir çərçivəsində hotel şöbələri və vəzifələri işçi iyerarxiyasına virtual tur, qonaqpərvərliyin əsaslarında ilkin giriş, qonaq xidməti sənəti, gənc aşbazlara tövsiyələr və peşə sirləri, həmçinin uğurlu CV təklifləri mövzularında təqdimatlar keçirilib.